gideceğiz lan. Meşhur kritik. Yolda yani. Devammış. Yolda gideceğiz lan. Kısa oldu ha. Anne. Gözde bir belge. Ha, tahtım. Bir belge. Buyurun, ne baş verdi bugün mahkemede? Maskeyi çıkardım. Niyamettin Ahmetov'un mahkemesinin bugünkü mərhələsində sənədlərə baxılması bitirdi. Sənədlərə baxılması bitdi. Vəkil növbəti bir vəsadət verdi. DTK-dan gələn məktubların, baş prokurorluqdan gələn məktubların araşdırılması haqqında, baxılması haqqında. Həmişəki kimi vəsadət yenə rədd olundu. İttiham tərəfinin çıxışı oldu. İttiham tərəfi cəzaların toplanması yolu ilə 15 il cəza müddəti istədi. Deməli, maddələr üzrə 14 il, 4 il, 6 il və qismən toplanma yolu ilə 15 il həbs cəzası istədi. Müdafiə tərəfi vaxt istədi çıxış üçün. Yəni, ayın 29-u saat 11-də kimi. Məhkəmə ayın 29-u saat 11-də müdafiə tərəfinin çıxışı və çox güman ki, hökmdən bitəcək, davam edəcək. İçəridə bir nəfər saxlanılıb, işləyimizə görə. Aha, məhkəmədə iştirak edənlərdən bir nəfər öz etirazını bildirdi prokurora. Ona görə də hakim zaldan çıxartdı və indi də hələ içəridədir. Haqqında protokol tərtib olunub, buraxılacaq. O içəridə etirazını bildirirsə, biz də çöldə etirazımızı bildiririk. Yəni bu haqsızlığa son verilməlidir. Bu boyda qanunsuzluq olmaz. Bu boyda qanunu zakazatda elə çevirmək olmaz. Zakazla işləyir qanunlar. Hardan oldu terrorçu? Bu boyda Azərbaycan xalqının sərvətini talayanlara heç vaxt talançı adı vermirlər. Oğru quldur adı vermirlər. İndi gəlib buna terrorist adı qoyurlar, terrorçu adı qoyurlar. Nə ilə eləyirdi onu? Necə Allahından evi də yoxdur. Kartel yaşayan adamdır. Nə ilə eləyirdi o terroru? Nə ilə eləyirdi o çevrilişi? Adam öldürənə 15 il. Bəli, vermirlər. Adam öldürənə heç 15 il vermirlər. Azərbaycan xalqının körpələrinin haqqını yeyənlərə heç qaşın üstündə, gözün üstündə qaşın yoxdur. Var deyən yoxdur. Gəlib belələrinə belə eləyir. Niyə? Haqqı deyir ona görə. Haqqı istəyir ona görə. Haqq tələb edir ona görə. Azadlıq tələb edir. Azadlıq. Azadlıq. Azadlıq tələb edir. Məhdinə azadlıq. Azadlıq. Yeter. Azadlıq. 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 Azadlıq! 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 Əməliyyat olub deyməyin ona! Telefonum kırıldı. Dağıttım telefonumu kırıldı. Ben Azerbaycan'da hiç kim asedalet talep edememeldi. Günahsız insanlar nasıl aldılar içeri? Et bir günah yetirilmemiş insana 15 yıl ceza. Edaletsiz hakimiyete istifa. Uzaklaştır. Uzaklaştır. Hak edalet var. Yoktur. Geçsinler Ermeniye, Ermeniye. Geçsinler Ermeni bu mahkemeden buraya bıraktılar. Ermeni teröristlerini mahkemeden bıraktılar. Ama Niyamettin ne terörçüdür? Kvarçlant kalırdı. Çörek yemeye pulu yok idi. Ya terörü mailaştırıp. Hani terör? O mailaştırdı terörü çıkardı da yüze de. Hansı terör hadisesi baş verir? Azerbaycan şehitte oğullarının kanını Karabağ'da töken Ermenilerin hamısını bıraktılar. Terörçuları. Ama bizim oğulları götürürler. 15 yıl hapse verirler ki ne dedi ki bu terörçudur? Bəli, bunu bütün Azərbaycan xalqı gördü. Necə? Siyasi, siyasi gördü ki, ermənləri necə təkrarla yaradılar. Məsuliyyətinə görə Azərbaycanda heç kəs siyasi, haqsızlığa görə heç olunmamalıdır. Özüm Azərbaycanda əzilmiş bir vətəndaş. Haqqı, hüququ itilmiş, yeyilmiş, haqqı yeyilmiş bir vətəndaş. Bütün vətəndaş hüquqları tamamen tapdanılmış bir vətəndaş. Mən o demək ki, Niyamettin Əhmədov 15 bir daha göstərdi ki, Azərbaycan dövlətini tamamilə zəhd olunur. İşğal, bütün Azərbaycan işğal altındadır. Və 44 günlük savaşdan sonra müharibə hələ də davam edir. Arxa cəhbədə, ön cəhbədə, arxa cəhbədə davam edir. Və budur. Başqa bir hal, məsəl var, deyir, nə olsun,
Şimdi hamı bilir ki siparişlidir. Hakim de siparişlidir, prokuror da siparişle işlidir. Ama elde bir mesele var ki bu şekilde fikrimi ifade edelim. Bir mescidin kapısı açıktır, açıktır. İtte de bir haya olan. Ama bütün bunlarda haya yoktursa, haya yoktursa bu aklı gösterir ki bütünlükte Azerbaycan devletçiliği zerdolunun bütün hüquq sisteminde düşman oturup işleyir. Düşman verir kararları. Düşman Azerbaycan halkının əleyhinə verir kararları. Azerbaycan vətəndaşlarının tapdalıyı verir kararları. Neyinki hüquqda? Səhiyyədə zakazdır. Bütün idarəçilik sağlıq. Marifdə zakazdır. Bütün iş yerlərində zakazdır. Bütün vəzifəli şəxslərin hamısı qohum sülaləsidir. Bir-birinə bağlı zəncirvari gedir bu işdə. Bunun başında kim durur? Bunları kim? Kim durur? Erməni hakim. Kim dəstəkləyir? Kim bunlara şərait yaradır? Sülaləsi erməni olan. Yola salın, xanımlar yola salın. Burada dayanmışıq, bizim kadını orada saxlayıblar. Nə vaxt göndərərlər, onda da çıxıb gedərik. Gəlsin, bıraxsın, gedin. Burada dayanmışıq. Bıraxsın, biz də çıxıb gedək də. Gəlin, keçin, zəhmət olmasın. Gəlin, keçin, gəlin, keçin. Gəlin, zəhmət olmasın. Tələmək. Zəhmət olmasın, xoş edin. Tərki var ya orada getdim deyəmin ya burada. Xahiş edirəm. Xahiş edirəm. Sağ ol. Sizə də belə göstəriş verirlər. Xalqa xidmət edin, hakimiyyətə yox. Siz bu xalqın çörəyini yeyirsiniz. Hakimiyyət sizin də, xalqın da haqqını bu ölkədə yaşamaq mümkün deyil. Hara çıxar gedək, necə yaşayaq? Cavan gənclərimiz hamısı həbs olunur, şərlənir, həbs olunurlar. Neyəyək biz? Ölkədə də icazə vermirlər getməyə. Bu ölkədə qal ancaq sürün, öl. Heç kimin haqqı yoxdur bu ölkədə yaşamağa. Hamının haqqı, hüququ tapdalanır bu ölkədə. Azərbaycan xalqı sanki bir kolon. Çünki ermənidir bu. Bu başqaldıran erməni hakimiyyətdir. Heç vaxt Azərbaycan xalqını sevməyəcək və zülüb edəcək bu xalqa. 29 təqa çıxar maşınlarından bax ona. Hə, bu dəqiqə tərifləsəm, mənə deyəcəklər ki, xaladan bir dənədir, bir dənədir. Bu haq yiyənlər, talançılar, oğrular, Azərbaycanın sərvətini daşıyanlar, bütün körpələrin haqqını yiyənlər, onları tərifləsəm, deyəcək ki, xaladan bir dənədir, bir səndən yoxdur. Nə istəyirsən, sənin üçün yaşıl ışıqdır. Ancaq ədaləti, haqsızlığı deyəndə deyirlər ki, yox, sən düz danışmırsan. Uzaqlaşdı. Uzaqlaş burdan. Gəlin, zəhmət olmasın. Bir zəhmət olmasın, kesin bir səhmət. Yəni, kesin bir səhmət. Kesin bir səhmət. Xanım, zəhmət olmasın, kes ora. Sənin insanlığımız, insanlığımız məhvoldu be bu ölkədə, insanlığımız. Keçin qırağa. Gəl, keçin. Gəl, keçin.
Aşk.